Bu gün Bakı şəhərində 28 may metro stansiyasının qarşısındayıq. Bu gün buranı özəl edən səbəb ondan ibarətdir ki, Milli Şuranın miting qərarı var bu gün üçün. 19 oktyabr 15:00-da miting keçiriləcək. Əvvəlcə hakimiyyətdən miting keçirmək üçün məqbul yer istədilər və hökumət yenə onlara löşbatan dedikdən sonra bu dəfə icazəsiz aksiyaya çıxacaqlarını bildirmişlər və bu gün o gündür, icazəsiz aksiyaya çıxmağı planlaşdırır ölkədə Milli Şura. Milli Şuranın bu icazəsiz aksiya elanından sonra sosial şəbəkələrdə kütləvi Xalq Cəbhəsi Partiyasının üzvlərinin, müsavat üzvlərinin total şəkildə saxlanılmağı, həbs odulmağı haqqında məlumatlar yayılmağa başladı. Xüsusən də regionlardan yaşayan müsavat partiyasının üzvləri, Xalq Cəbhəsinin üzvləri saxlanılmağa başlanıb. Bakıda bu xəbərləri eşidirik. Jurnalistlərdən də bir neçə saxlanılan var. Və bunların hamısı bundan ibarətdir ki, paytaxtda aksiya baş verməsin. Baxın, postpatrol maşınları orada straylanlar yatdırırlar, mülkü geyimli polis əməkdaşları ərazini mühasirədə saxlayırlar və Daxili İşlər Nazirliyi rəsmi olaraq açıqlama verib ki, hətta video açıqlama verib ki, aksiyaya çıxan şəxslər cəzalandırılacaq və rəsmi olaraq bildiriblər ki, heç kim aksiyaya çıxmasın. Bununla bərabər Əl-Kərimli sosial media vasitələri ilə insanları küçələrə səsləyir, 28 may metrosunun qarşısına səsləyir və dinç sivil aksiya olacağını bildirir. Və hal-hazırda paytaxtın 28 mayını sizə göstərim. Şəhər ümumi olaraq bağlanıb. Əsas mülki geyimli polis əməkdaşları var hər tərəfdə və formada.